İnsan orqanizminin fəaliyyəti həyatla sıx bağlıdır. Bu yeni elmi kəşf deyildir. Qədim şərqin peşəkar həkimləri və xalq loğmanları hələ bir neçə əsr əvvəl bu qanuna uyğunluğu dərk etmiş, xəstələri vaxtın əlverişli anından asılı olaraq müalicəyə çalışmışlardır. Müəyyən olunmuşdur ki, maqnit sahəsinin mənfi təsirinin dərəcəsi insan orqanizminin gün ərzində fəaliyyəti ilə bağlıdır. İnsanın əhvalı və iş qabiliyyəti vaxt anomaliyasından asılıdır. Saat 1. Adamların çoxu artıq 3 saata yaxındır ki, yatıb. Yuxu dərin deyil. Bu dövrdə orqanizm ağrıya çox həssasdır. Saat 2. İnsan orqanizminin qara ciyərdən başqa bütün orqanları ritmik olaraq fəaliyyətini yavaşıdır. Qara ciyər isə toksik maddələri qüvvətlə dağıdır və onları orqanizmdən çıxarmağa kömək edir. Saat 3. Bütün orqanizm dincəlir. Əzələlər tam boşalır. Nəbz və tənəffüs tezliyi azalır. Saat 4. Qan təzyiqi aşağı səviyyədədir. Buna müvafiq olaraq beyin maddələri qanla kifayət qədər təmin olunmur. Xəstələrin çoxu məhz bu saatlarda dünyalarını dəyişir. İnsan duyumu bu dövrdə çox həssas olur. Saat 5. Böyrəklər sidik ifrazını dayandırır. Yuxu dərin və eyni zamanda oyanmağa yaxındır. Əgər adam oyanarsa özünü gümrah hiss edər. Saat 6. Qan təzyiqi yüksəlməyə başlayır. Ürək döyüntüsü artır. Saat 7. İnsan orqanizminin immuniteti güclənir. Əgər bu zaman bədən virus və ya patogen mikroba yoluxsa, orqanizm tərəfindən güclü müqavimət göstəriləcək. Saat 8. Toksik maddələr qara ciyərdə tamamilə zərərsizləşdirilir. Əgər bu vaxt ərzində spirtli içki qəbul edilsə, qara ciyər yüksək təzyiqə məruz qalar. Ona görə də bu zaman spirtli içkilər içmək qadağandır. Saat 9. Əsəbi psixi vəziyyət ən yüksək həddə çatır. Ağrıya həssaslıq azalır. Ürək daha məhsuldar işləməyə başlayır. Saat 10. İnsan ruh yüksəkliyinə və coşqun enerjiyə malikdir. Fiziki fəaliyyətində daha yaxşıdır. İş qabiliyyəti daha artırdır. Saat 11. Ürək əvvəlki aramla döyünür. İnsan heç yorulmur. Saat 12. Bu zaman insan daha fəal vəziyyətdə olur. Ona görə də nahara bir saat tez getmək məsləhət görülmür. Saat 13. Qara ciyər dincəlir. Glikogenin bir hissəsi qana daxil olur. Yüngülcə süslü əlaməti özünü biruzə verir. İstirahət etmək lazımdır. Saat 14. Bu saat insan orqanizminin gün ərzində həyat fəaliyyətinin ən aşağı nöqtəsidir. İnsanın reaksiyaları zəifləyir və yavaşlayır. Saat 15. Bədənin orqanları, xüsusən dad və iyi bilmə üzvləri çox həssas olur. İş qabiliyyəti tədricən bərpa olunur. Saat 16. Qanın tərkibində şəkərin miqdarı artır, lakin onun tərkibi tez qaydaya düşdüyündən heç bir xəstəliyə səbəb olmur. Saat 17. İş qabiliyyətinin səmərəsi yüksəlir. Orqanizmin dözümlülüyü təxminən 2 dəfə artır. Saat 18. Ağrıya qarşı həssaslıq azalır. Əsəb sisteminin fəaliyyəti də ləngiyir. Saat 19. Qan təzyiqi qalxır. Əsəbi psixi fəaliyyət dayanıqlı olmur. Bəzən hər kiçik şey üstündə çılğınlığa qədər gətirib çıxaran əsəblik meydana çıxır. Saat 20. Bütün bədən maksimum işlək vəziyyətə çatır. Orqanizmin reaksiyası daha iti və kəskin olur. Müşahidə edilib ki, sürücülər bu saatlarda daha az qəza törədirlər. Saat 21. Əsəb sisteminin fəaliyyəti qaydaya düşür. Yaddaş qabiliyyəti yüksəlir. Saat 22. Qanda leykositlərin,
yəni ağ qan körəciklərinin miqdarı 5000 vahiddən 8000 vahidə, hətta 12000 vahidə çatır. Bədən temperaturu aşağı düşür. Saat 23. Orqanizm istirahətə hazırlaşır. Hüceyrələr öz funksiyalarını bərpa edir. Saat 00:00. Günün son saati. Əgər insan saat 24-də yatağa uzansa, ən gözəl yuxular görər. Və beləliklə əziz dostlar, növbəti videomuzun da sonuna gəldik. Videonu bəyəndinizsə, like eləməyi, kanala abunə olmağı və öz fikirlərinizi kommentlərdə yazmağı unutmayın. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.